Margaret Thatcher çətin zamanda qərar verməyi bacaran böyük siyasi xadim idi. Bu fikri isə Kanal S müsahibəsində Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin müvəqqəti işlər vəkili Adrian Lee səsləndirib. Səfirlik əməkdaşı qadın başnazirin siyasi arenada oynadığı rol və Azərbaycana səfəri barədə danışıb. Obviously this is a very sad occasion. She was one of our great states people. She was our first female prime minister. Margaret Thatcher dahi siyasi xadimlərimizdən biridir. Onun ölümü bizi çox kədərləndirir. O ilk qadın başnazirimiz olub və 3 dəfə başnazir seçilib. Britaniyada bununla bağlı anım mərasimləri, tədbirlər, hərbi paradlar keçirilir. Britaniyada hansısa dövlət xadimi üçün belə tədbirlər çox nadir hallarda təşkil olunur. Bu, özü də göstərir ki, Britaniya xalqı həmin şəxsə nə dərəcədə hörmət bəsləyib. O, yalnız ölkə daxili deyil, dünyada da tanınmış siyasi xadim idi. Çünki o, dünya ölkələri ilə bağlı yürütdüyü siyasət, həmçinin Britaniyanın Avropa Birliyi ölkələri ilə bağlı siyasəti etdiyi töhfələr olduqca vacib idi. Ölkə daxilində də onun sevilməsi haqqında deyə bilərik ki, hətta onun rəqibləri də bir şəxsiyyət kimi Margaret Thatcher'ın uğurlu bir siyasi xadim olduğunu qeyd ediblər. But I think it says a great deal that even her political opponents. Margaret Thatcher'in dünya siyasətindəki əsas rolu və əsas istiqamətləri nələr idi? I think there are a number of issues on which Həmin dövr çox çətin və qarışıq idi. Sovet İttifaqının dağılması ərəfəsi idi. Həmçinin Amerika Birləşmiş Ştatları ilə münasibətlərin tənzimlənməsində onun analiz etmə qabiliyyəti əlaqələrin qurulmasında özünü göstərdi. Bəzən müəyyən qərarları vermək çox çətin olub. Lakin o, həmin qərarların verilməsində tərəddüd etməyib. Bu isə Margaret Thatcher'ın özünə inamından irəli gəlib. Bu da öz növbəsində ümumi dünya siyasətinə çox böyük təsir edib. Baxma ki, çox çətin və mürəkkəb vaxt idi. Mən düşünürəm ki, o çox yaxşı siyasi lider kimi həm Amerika Birləşmiş Ştatları, həm də Sovet İttifaqı ilə yaxşı münasibətlər yarada bilmişdi. Margaret Thatcher'in Azərbaycana səfəri və hər iki tərəf üçün nəticələr barədə danışardınız. Baroness Thatcher visited Azerbaijan in 1992. Thatcher Bakıya 1992-ci ildə gəlmişdi. Həmin vaxt artıq o başnazir deyildi. Ancaq səfər çox vacib, mühüm bir vaxta təsadüf edirdi. Həmin səfər Azərbaycanın müstəqilliyinin ilk dövrünə təsadüf edirdi. Ona görə də Azərbaycan üçün xarici ölkələrlə əlaqələrin qurulması çox mühüm idi. Sanki onda iki ölkə arasında münasibətlərin təməli qoyulurdu. Məhz Margaret Thatcher'in gəlişindən sonra münasibətlər, əlaqələr daha da genişlənməyə başladı. An early time in independent Azerbaijan's history.